bura qış yağanda torpaqca dolu, onun görə gedə bilmirik. Söhbət nədən gedir? Olduğum məntəqəni qısa təsvir etmək məncə kifayət edəcək. Arxa fonda Binəqədi Noxanı şosesi yerləşir. Sağ tərəfimə təqribən 150 ailənin yaşadığı Binəqədi rayon Gülistan qəsəbəsi 15-17 ünvanları və bu məntəqələrin qarşısında məişət tullantıları və çirkab sularının toplanması nəticəsində yaranan gölməçə yerləşir. Bax, oradan kanalizasiyanın qabağını tutublar, bəli, torpağı veriblər, tutublar, kanalizasiyalar oradan vurur arxaya, arxadan da gəlir vurur bizim evlərə. Qorxumuzdan biz buraya, yəni uşaq yat gətirə bilmirik, mümkün belə deyir ha. Yəni burada 50 desəm az olar. İt dolu olur. Uşaq yazığı evdə olmam, olmuram. İndi uşağın qabağına kimsə çıxmalıya yox. Bələdiyyə də gəlib çəkib deyib düzələnə rahat olmaq. Yatdılar ora göy yeşik qoymaq üçün deyib bazı uşaq oynayır. Beton tökdülər. Həmin o hissədə bəli. Ay sağ ol. Orada kiminsə torpağı idi. Nəzərə alsaq ki, payız fəsli təzə daxil olub və yağışlar da yağmır, amma biz indi hazırda sakinlərin birinin evindəyik və çirkab sularının qarşısının alınması nəticəsində mənzillərin divarlarında bu cür çatlar yaranır və həmçinin qeyd etdiyimiz o çirkab suları da mənzillərin zirzəmilərini bu vəziyyətə salır. Bu yolda yağış yoxdur deyən, indi sizə bir elə biz göstərə bilmirik. Amma biraz yağış yağmış olsa, siz görəcəksiniz ki, bunun nəmiş suyun hamısı kanalizasiya ilə qaytarır, düz verir həyətlərə. Çəkiliş zamanı ərazidə müşahidə aparan Dayanıqlı Azərbaycan namlı Milli Alyansın rəhbəri Gülsarə Qasımova aylar öncə qeyd olunan ərazidə ekoloji monitoring aparmaqlarına rəğmən o vaxtdan bu günə müsbətə doğru heç bir irəliləyiş olmadığını bildirir. Təəssüflər olsun ki, uzun illər insanlar burada yaşamağına, məskən salmağına baxmayaraq və uyğun infrastruktur olmağına baxmayaraq, heç bir tullantı qutusuna, tullantı ilə məşğul olan heç bir şəxsə rast gəlmədik. İnsanlardan sorğu da keçirdik və insanlar da dedilər ki, uzun illərdir ki, buranın heç bir tullantısı daşınmır. Və bu nəyə gətirir, çıxardır? Biz bir müddət sonra baxsaq, torpağı yararsız vəziyyətə gətirib çıxardır ki, əkin üçün yaxud da insanların yaşamaq üçün çox bərbad vəziyyətə gətirib çıxardır. Qrunt suları, kanalizasiya sular, qrunt suları ilə qarışır. Məsələyə aydınlıq gətirmək məqsədi ilə Binəqədi qəsəbə bələdiyyəsinə yollandıq. Mövcud vəziyyəti izah etdikdən sonra nəticə itibarı ilə suallarımıza cavab bu cür oldu. İl ərzində həmin ərazidə işlər aparılıb, vətəndaşlara maarifləndirmə işləri aparılıb, məşhur tullantılar yığılıb və hətta orada siz də çəkiliş aparmışsınızsa yerdə məşhur konteynerlərinin meydançaları betonlanıb, beton üzlüyü verilib. Bu yaxınlarda da həmin əraziyə məşhur konteynerin qoyulması Məcəllə Kanunat Birliyi tərəfindən nəzərdə tutulur. Məsələ ilə bağlı Binəqədi qəsəbə bələdiyyəsinə üst tutduq, məsələdən xəbərdar olduqlarını və buna səbəb kimi vətəndaş məsuliyyətsizliyi qeyd olundu. Ancaq qısa zamanda məsələnin həlli istiqamətində işlər görüləcəyi də bildirildi. İndi isə sadəcə həll olunacağı günü gözləmək qalır ki, həll olunsun, onu da təqdim edək. Toğrul Quluzadə, Bağır Kərimov, ASTV Xəbər.